Salam, hər vaxtınız xeyir, gözəl Azərbaycan xalqı. Mən Maksud Mahmudov bu günləri çox vacib bir məqama toxunmaq istəyirəm. Ayın 10-u Ceyhun Bayramov, Xarici İşlər Naziri. Atalarda bir misal var idi. Saça getdin, yeyə gəldin. Bir poxya bir mizeydin, sən nə var getmişdin? İki dənə obraş erməni ilə oturmuşdun bir ağır-ağır dəyirmiş stol arxasında. Bu sənin başın üçün də öyle, sənin başın üçün mən keçən çıxışlarımda da demişdim. Ən uzağı məktəb direktorudur. Səni o Xarici İşlər Nazirliyinə namizəd verən var. Allah onun bəlasını versin. Çünki bu sənliyi deyil. Şərəfsiz 4 saat keçmədi. 4 saat. Paşinyan oğraş Gəncəni yaşayış məntəqələrini Mingəçeyri bambit elədi. İndi də Ağcabədiyə işlədiyimə görə bu günləri artıq 12-12 keçib bomba mərmiləri atır. Nə oldu? Budur sənin atəşkəsin. Sən oradakı yaralı körpələrə, orada 4000-5000 dünyasını dəyişənlərə və yaxud 20-30000 yaralıya cavab verməlisən Ceyhun Bayramov. Hansı atəşkəsdən danışırdın? Bundan mı danışırdın? Hən şərəfsiz. Cavab ver də. Sən cavab verməlisən, ey buna. Bu nədir belə? Yəni bir yerin gücü çatmırsa, nə gedib orada oturmuşdun, hə? Nə gedib orada oturmuşdun? Sənin gelməmişdən 4 saat qabaq Azərbaycan prezidenti İlham Əliyev deyir, Paşiyan orada daban yaralacaq. O daban yalayan oğraş binamız, şərəfsiz erməni dığası, arvadı qızı fahişə. 4 saat dəyirmişdə oradan sonra gördün, o daban yaradmağı necə hayfın aldı? Bax, bundan danışacaq. Bu olma, bu nə deməkdir bu Ceyhun Bayramov? Nə ateşkəs? Bütün günü, bütün mətbuat, bütün YouTube portal saytı, bütün internet hər yan ondan danışır. Adı bacarmırsa oturma yerində, 11 saat oradan var oturmuşsun orada. Uşaqlar oraya məktəbdə başına qapaz vurub əlindən hər şeyini alırlar. Elə oturmuşdun da. Çünki deyirəm, sənin ən böyük vəzifən elə təhsil naziri orada oturub başını giz qoyun kimi girəliyirdin da o yana bir yana. Bu nədir belə? Kim cavab verəcək onlara? Bunlar ermənilər ömrü boyu oğraş olurlar. İstəyir, biz əskəriyi də postsovet dövrünə qulluq eləyəndə istəyir, bu bir dəfə də atəşkəs olmuşdu. Səhv eləmirəmsə, 2000 neçənci il idi atəşkəs. Gör, nə qədər atəşkəsdə sonra şəhidlərimiz gəlir? Nə qədər gəlir? Sən orada Ceyhun Bayramı oturub, uşaq kimi başı aşağı ayıb belə tərvis eləndə, oğraş paşıyan, buradan deyəndə ki, İtaliya mətbuatına ki, Qarabağ Azərbaycanın ola bilməz. Qarabağ bizimdir. Gərək sən həmin dəqiqə oradan durub çıxaydın. Yaxşı, bunlara kim cavab verəcək? Mən deyirəm, o daşın altından mən dünən görən bir müxbir İctimai TV-nin, elə öz hakimiyyətimizin televiziyasında gedib ondan intervju almaq lazımdır öyle. Gedib o mikrofonu Ceyhun Bayramovun ağzına soxmaq lazımdır. Bu nədir belə? Bu nədir belə? Ali Başkomandan, hələ ki bugünkü gün Azərbaycanın Respublikası Ali Başkomandısa, bir uşağın yaralanmağına 10 uşaqları erməninin cavab verməlidir. Deyim, Maksud qəddardır. Bir şəhid olanımıza 10 şəhid verilməlidir. Bir min yaşayış yerimizin dağıdılmasına 10 dənə yaşayış yeri dağılmalıdır. Qoy Paşiyan kimi oğraşlar və onların Dağlı Qarabağın qeydirmə prezidenti binamızda fahişələr, onların arvadı ömrü boyu bizlərə qulluq eləyən olub da. İstəyir, Sovet vaxtında elə indilərdə də Rusiyada, Ukraynada, xaricdə olan arvadları bizim oğlanlara qulluq eləyir. Qoy onlar bilməlidirlər ki, ay fahişələr, belə müharibə aparmırlar. Saldatlarımız bir şey ki, manikənlərimizə avtomat giyindirib göndərirsiniz ki, bəlkə gəlsinlər bizim saldatlarının qabağında burcutsunlar. Aha, bizim saldatlar Ujet döyüş bölgəsində nəinki sənin manikəni və sənin iş arvadıva belə göz tikməzlər. Bizim saldatlara bugünkü gün Qarabağımız lazımdır. Mən bir daha deyirəm, Azərbaycanın bugünkü gün Ali Başkomandanı İlham Əliyevə bir yaralı balalarımızın onun hayfı alınmalıdır. O bombanın altında min cəmaat ki, dünyasını dəyirir, min cəmaat şəhid olur erməni bombasına görə. Onların 10 dənə min cəmaati şəhid olmalıdır.
Bir yaralımıza 10 tane yaralısı yaralanmalıdır. Niyə? Ateşkəs məyər bizə mi aiddir? Ateşkəs Gəncə, Ağzəbədi, tapatak vururlar da, bu yaxınlarda da 2 tane bomba açılmadı, gəldi. Mənim, yenə deyirəm, bütün Azərbaycan torpağı 1 santimetrede mənim ana vətənimdə gəldi, mənim ata yurduma Xızıya düşdü. Ha, bu nədir belə? Nə deməkdir belə? Ceyhun Bayramov. Bax, bu o deməkdir ki, bu o deməkdir ki, sənin savadsızlığın, sənin belə qorxaqlığın ucbatında sən orada necə prezidentimiz Bakıda ayağını vurdu, stola yumruğunu vurdu, səni iti qovan kimi qovaram Azərbaycan torpağından, sən get o Macronla Putinin ayağını yala, gərək sən də orada yumruğu vur edin ki, bilirsən nə var, hə, Lavrovsan və bu birisi Soskasan, nəsən, davay dəsvidani, torpağımıza bir gün savaq verəli, davay, gəlin leşlərimizi yığışdırın. Ceyhun Bayramov, 4 saat keçdi ki, oğraşlar bizim milli vətəndaşları bombaladılar. Bax, bundan danışmaq lazımdır. Yoxsa Ravrovun qapını yanında belə əyilmişdinə, belə salam verirdin. Əyilmişdinə, hələ salam vermək lazım deyildi. Necə bizim 18 yaşlı balalarımız məlmərdanı belə ölümün gözünə gedirlər, ha? Bax, hələ gedməlisiniz. Əlbəttə ki, Ceyhun Bayramovlar, bütün məmurlar, Gəncədə yaşayan Mirni Nasiyyəni sizin ailəviz deyil. Orada rəhmətə gedənlər 4,000-5,000 Azərbaycan vətəndaşı, sənin əmin oğlu, sənin atan, sənin dayın deyil. Orada balaca 4 yaşından, 5 yaşından uşaqdan intervyu alırlar, sizin balalarınız deyil. Eləcə də Qarabağda bugünkü gün şəhid olan balalarımız nə prezidentin oğlu, nə də sizin balalar deyil. Ona görə əlbəttə ki, ateşkəs eləyərsiniz. Yenə artıq əsiyyə nəsə danışıramsa, mən 100 dəfə üzr istəyirəm, amma mənim bütün sözlərim həqiqətdir. Bir daha üçüncü kərəm deyirəm, bir uşağa 10 uşaq erməninin balası cavab verməlidir. Bir bizim şəhidə 10 şəhid cavab verməlidir. Bir dağılan evimizə 10 evləri dağılmalıdır. Sağ olun, əzizləyicilər.